Əsas qınaq obyekti Xalq Cəbhəsi Partiyası oldu. Əvvəlcə Səhiyyə Naziri Əli İnsanov bu partiya haqqında tənqidi fikirlər söylədi. Elə hər şey bundan sonra başladı. Mən onları yadına salmaq istəyirəm ki, Bayanışka 1-ci Piotr'un vəsiyyətlərini yerinə yetirir. Görəsən, siz hansı vəsiyyətləri yerinə yetirirsiniz? Onların hakimiyyətə gəlmişik deməyi sözlərini mən öz münasibətimi belə bildirirəm. Onlar hakimiyyətə gəlməmişlər. Onları xalq yox, xarici mürtəci qurumları hakimiyyətə gətirir. Yollar ağzından gelen danışabilirler, bunlar danışamazlar. Kes sesin olsun yerinde, söz olarsan danışarsan. Bu terbiyesiz de aynen bunlar hele bir görme imzalarlar. Əli İnsanov isə bu səhnədən sonra tənqidi çıxışını davam etdirdi. Sözümü qutarıram Arim müəllim. Təəssüf ki, mənim sözümü kəsdiniz. Mən belə çılğınlıq deyə çamadan mən belə bir şey istəməmişəm. Mən təklif edirəm Arim müəllim. Bunlar belə mürtəcə çıxışlar eləyərsə, təklif edirəm deputatlar səs verib bunları deputat salından xaric eləsinlər. Sonra isə Əli Kərimov söz alaraq belə dedi. Siz sosialist öhdəliyi götürübsünüz ki, qanun ikinci oxunuşla bugün, üçüncü oxunuşla isə beşinci gün qəbul edilsin. Əli Kərimov çıxışını belə davam etdirdi. Hörmətli millət vəkilləri, əgər siz doğrudan da seçkiləri ədalətli keçirmək istəyirsinizsə, demokratik keçirmək istəyirsinizsə və hər gün, hər fürsətdə təhqir etdiyiniz, böhtan attığınız, şantaj etdiyiniz Əbülfəz Elçi bəylə, İsa Qəmbərlə və digər namizədlərlə yarışdan qorxmursunuzsa, niyə o komissiyalara istəmirsiniz ki, rəqabət aparan qüvvələrin təmsilçiləri düşünür? Niyə istəmirsiniz ki, düz sözdən də qorxursunuz hətta. Hətta düz sözdən də qorxursunuz. Nəinki yarışdan. Var. 5-ci maddə. Boşboğazlığı siz eləyirsiniz. İclası da siz apara bilmirsiniz. Tərbiyəsiz də siz şəxsən özünüzsünüz. Və bunun ardınca söz almaq istəyən iqtidar nümayəndələrinə Arif Rəhimzadə xatırlatdı ki, müxalifətin cavabını özü verəcək. Anar Yusifoğlu və Azər Qarayev, ANS.